Həqiqətən də çox möcüzəli bir yerdir. Dərindən fikirləşəndə də bu elə belə tikinti olmayıb. Burada böyük böyük ərazidə çoxlu insanın yaşadığı görünür. Özə görürsünüz, neçə təbəqədən ibarətdir, yəni mərtəbədən ibarətdir. Və bu da nəyi göstərir, nə deməkdir? Yəqin ki, alimlərimiz onu çox gözəl bilir. Budur, baxın, o üst qatıdır, axırıncı qatdır. Yəni, mərtəbə axırıncı yarısıdır. Gördüyünüz kimi, baxın. Neçə qatdan ibarətdir. Biz çalışıb qarşıdan üstə çıxmalıyıq. Görək çıxa biləcəkmi? Burada yollar bağlanıb. O bağlanıb. İndi biz qarşıdan üst səthinə çıxmalıyıq.